Bakıda 7 mənzildən 177 min manatlıq qızıl zinət əşyaları və 40 min manat oğurlayan şəxs saxlanılıb. Belə ki, paytaxtın Nizami rayonu Rüstemov küçəsi 4 ünvanda yaşayan Bakı şəhər sakini Nizami rayon polis idarəsinin 24-cü polis bölməsinə müraciət edərək evdəki seyfdən 250 min manat, 1200 dollar və qızıl zinət əşyalarının oğurlanması barədə məlumat verib. Daxili İşlər Nazirliyindən bildirilib ki, son bir neçə ayda Nizami rayonunda analoji hadisə, yəni binaların birinci mərtəbələrində yerləşən daha 6 mənzildən oğurluq edilməsi polis əməkdaşlarında bu cinayətin eyni şəxs və ya şəxslər tərəfindən törədildiyi barədə qənaət yaradıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Sabunçu rayon sakini Sadiq Həsənov saxlanılıb və dəfələrlə məhkum olunmuş bu şəxs əməlini etiraf edib. Təxminən 3-4 ay olar ki, belə oğurluqla məşğul oldum. Mənzillərdən birinci mərtəbəli mənzillərdən bir neçə oğurluqlar eləmişəm. Dəmir barmaqları qırmışam. İçəri girmişəm, evdən pul və qızıl zinət əşyaları götürmüşəm. Zərər çəkən şəxslər ifadələrində Sadiq Həsənovun onların mənzilindən ümumilikdə 38.800 manat, 1200 dollar və 177 min manat dəyərində qızıl zinət əşyaları oğurladığını qeyd ediblər. Oğurlanan qızılların və pulların bir qismi saxlanılan şəxsin yaşadığı mənzildən aşkarı olunaraq maddi sübut kimi götürülüb. Sadiq Həsənov barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb araşdırmalar davam etdirilir. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarəsinə, şöbəsinə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər.